Xocalı, Xankəndi, Xocavənd və Qarabağ bölgəsinin Rusiya sülh məramlarına müvəqqəti yerləşdiyi ərazilərindən olan məcburi köçkünlər dünya ictimaiyyətinə müraciət ünvanlayıblar. Bəyanatı 50 sakin və ictimaiyyət nümayəndəsi imzalayıb. Bildirilib ki, Ermənistan ordusunun qalıqları Qarabağ ərazisindən tamamilə çıxarılmalıdır. Ermənistan saxta təbliğat aparır ki, güya həmin bölgələrdə ancaq ermənilər yaşayıb. Onlar hətta azərbaycanlıların tarixən həmin ərazilərdə yaşaması faktını belə danırlar. Ermənistanın yaratdığı və hələ də dəstəklədiyi oyuncaq xunta rejiminin tör töküntüləri özünü buraxmalı, qanunsuz silahlı dəstələr təşkilat olunmalıdır. Bu bizim tələbimizdir. Bu bütün dünya azərbaycanlılarının, bütün Azərbaycanın tələbidir. Bizim də bəyanatımız əsasən onunla bağlıdır ki, yəni biz bir daha dünya ictimaiyyətini diqqətinə çatdırırıq ki, biz mütləq öz torpaqlarımıza qayıdacağıq. Yəni biz bu bəyanatı veririk ki, ermənilərin verdikləri bəyanatların heç bir tarix əsası, kökü yoxdur.